Bəzən insanlar deyirlər ki, bu həyat təmənna üzərində qurulub. Hətta Allah Taala dinimiz belə bizdən təmənna olmur. Deyir ki, namaz qıl, dinimiz, oruç tut, pis əməllərdən uzaq ol, sənə cənnəti bəxş edim. Buna münasibətiniz, bu fikrə? Bilirsiniz, hədislərdə bölgü aparılır. Deyir, bəzi insanlar cəhənnəm qorxusundan Allaha ibadət edər. Bu qulların ibadətidir. Bəzi insanlar kölələrin, bəzi insanlar cənnət şövqü ilə Allaha ibadət edər. Bu tacirlərin ibadətidir, yəni qarşılıq güdərək. Bəzi insanlar isə azad insanlardır. Allaha ibadətə layiq bildikləri üçün ibadət edərlər. Biz Allah yaratdıqlarının səviyyəsinə uyğun şəkildə insanlarla danışır. Əslində insanı qorxutmağa ehtiyac yox idi. Allah deməli idi ki, mən filan əməli sevirəm və insan onu etməlidir. Normal insandırsa əgər, deməlidir ki, kifayət edir. Və Allah da bunu deyir, İnnəllaha yuhibbul muhsinin, Quranda buyurulur. Allah yaxşı iş görənləri sevir. Allah filan işdən xoşu gəlmir. Bu, ali dərəcədə olan insanların səviyyəsidir ki, onlara cəhənnəm haqda danışmasan da bir kəlmə bəs edir ki, Allah filan işi sevmir, filan əməl edənləri sevmir. Amma bunu başa düşməyən insanlar var ki, istər-istəməz onlar əzabdan çəkinməklə islah olurlar. Allah onların da səviyyəsinə endirir ayələri və cəhənnəm haqqında danışılır. Cəhənnəm reallıqdır, cəhənnəmin varlığını inkar etmək olmaz. Amma əsas motivasiya nə olmalıdır? İbadət edərkən, bəndəlik edərkən qarşılıq güdmək deyil. Məhz sevdiyinə görə o sevgi aləmində yaşamaq, eşq aləmində yaşamaq xüsusi bir zövq verməlidir insana.